Bir möhtəşəm bir park da var burada. Gelmişik bu Şuşa qalasının demək olar ki artıq içəri tərəfindəndir. Yəqin ki bizimkiler buranı götürməsəydilər bu ermənilər ya qəsdənmi ya bu sahipsizlikdən bu qala da uçub dağılıb gedəcəkdi. Görsən hamısı yenidən bərpa ediblər, düzəldiblər. Zəhməti keçənlərə hamısına təşəkkür. Buranın bir mənfi cəhəti var ki, həm də biznes üçün. Bu maşınlar buraları biraz mühitinə uyğun deyil. Bu qədimliyə biraz xələl gətirir. Maşınları bırakmıyorlar bura. At arabası, yəni neysə bir dəvə ilə gəzinti ola belə, at arabaları ilə. Həm də biznes üçün. Bu maşınlar burada niyə gəlməyib? Qalanın içərisində nə iş var bu maşınlarla? Ən bahalı maşınlar belə qədim qalaya ləkə gətirir. Çünki müasir maşınlar buranın demək təbiətinə uyğun gəlmir. Gəlmişəm bu qalanın demək olar ki əks tərəfinə. Burada görünür. Bakın. Burada demiyorlar yer yoktu. Gitmeye bura cəngəllikdir. Bakın buralara.